يا علي يا عظيم يا غفور يا رحيم يا علي يا عظيم يا غفور يا رحيم أنت الرب العظيم أنت الرب. Allahumma salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdu essenâ'u lillahi rabbil alemin. Vel akıbetu lil muttakin. Summas salatu ve selamu ala Resulillahil emin. A'ani ebel kasimi Muhammed. Sallallahu aleyhi ve alihi ve sellem. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما ناموس الداهر ولي العصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف ولعنة الله على أعدائهم أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Esselamu aleyküm ve rahmetullah. 20. günün duasında Ağa Resulullah buyurur: Allahümme iftah li fihi ebvabel cinan ve aghliq anni fihi ebvaben neyran ve vaffiqni fihi litilavetil Kur'an ya munzile sakineti fi kulubil mu'minin. Birinci, ikinci bu duanın hissesinde Ağa Resulullah buyurur ki: Ey mənim Allah'ım, cennet kapılarını bu mübarek üzde mənim üzüme aç. Cehennem kapılarını mənim hakkımda bu mübarek ayda bağlı qərar ver. Doğrudan da xoş olsun o kəslərin halına ki, İlahi kapılar onun üzüne iman, təqva ve Allah'ı zikretmekle açılar. Ve bazı insanlar var ki, onların üzüne kapılar açılar ama gaflet üzüyle açılar. Onların sonucda onlar Allah'ın cemal yok, Allah'ın celal sıfatıyla rastlaşarlar. Allah'ın bir cemal sıfatı var, onlar ki cennet ehlidirler. Allah'ın cemal sıfatıyla kıyamette rastlaşarlar. Ama bir deste insanlar var ki günahkardılar, cehennem ehlidiler. Onlar Allah'ın celal, yani gazap sıfatıyla rastlaşarlar. En'am suresinin 44. ayetinde Hudavendi Mutaal buyurur: Felemma nesu ma zukkiru bih. Buyurur, o vaz ki bir deste insanlar biz onlara özümüzü hatırladandan sonra bizi unuttular. Fetahna aleyhim ebvabe kulli şeyin. Buyurur Hudavendi Mutaal ki biz kapıları, her bir şeyin hakkında olan kapıları üzerine açarız. Hatta iza ferihu bima utu. Buyurur, hatta o kadar geniş açarız kapıları üzerine, onlar bununla sevinirler, sevince yol alırlar. Deyirlər, hə, biz elə yaxşı insanıq ki, qapılar bizim üzümüzə açılıb və bu mal, dövlət çoxalıb və s. Dalıcan buyurur, bima utu əxəznahum bəğtətən. Buyurur, bunları ki verdik, başlarını qatdıq dünyada, əxəznahum bəğtətən buyurur, qəfil onları yaxalayarıq, feizahum mublisun. Onlar naümid şəkildə əyləşərlər, qalarlar və həqiqətən də bəzi insanlar var. Onlar günah etdikcə malları çoxalır, dünyaları geniş olur və özlərini rahat hiss edirlər və hər bir yerə əl atmamışdan qabaq qapılar açılır üzlərinə, özlərini Allah yanında yaxşı bəndə hiss edirlər. Deyirlər, bəli, biz Allahın yaxşı bəndələriyik ki, qapılar üzümüzə
açılıp, ama kapıların insanların üzerine açılması, bendelerin üzerine açılması iki vasıta inendi. Bir defa insanlar Allah'ı unutar, üzerine kapı açılar. Bu kapıların açılması dünyada bir miqdar, bir zamandır. Mesela için 3 yıl, 5 yıl, 10 yıl ne kadar yaşayacak, o halde ne kadar yaşayacak, kapılar bu cür üzerine açık olacak. Bunlar Allah'ı unuttuklarına göre kapı üzerine açılıp ve dünyada öz güzeranları hakkında düşünenler dünyanı irade eləyərlər. Allah da buyurur, əxəznahum bəğtətən. Buyurur, qəfil biz yapışarıq onlardan, fəizahum mublisun. Və onlar naümid qalarlar, da nicat yolu tapmazlar. Bu, Ən'am suresi 44. Amma Zümer suresinin 73. ayəsində əksinə. Onların üzlərinə açılan qapılar, onlar o kapılardan daxil olanlar ve hem dünyada hem ahirette menevi hazzeler elde ediyorlar. Buyurur vesikellezine taku rabbahum ilel cenneti zümera. Buyurur ki bir deste insanlar var, onlar tekvalıdılar. Onların Rabbileri onları deste deste cennete daxil ediyor. Hatta iza cauha. Ta o yere gider ki yakınlaşarlar kapıya ve futihat ebvabuha ve kapılar açılar cennetin ya cennetlerin kapıları üzerine açılar ve kâle lehum hazanetuha cennetin hazinesi, hizmetçisi kapını açandaki birinci onu görürler. Onlar hemen bendelere ki tekva ehlidiler, iman ehlidiler, tefekkür ehlidiler ve diğer güzel sifatları elde edibler, Allah'ı hiç vaxt unutmayıblar. Hemen xəzənələr, yani xadimələr, hemen mələklər kapı açılan kimi onların, xadimlərin üzlərini görərlər. Onlar deyər salamun aleykum, salam olsun sizə. Yani salamun aleykumun mənası budur ki, insan artıq əmin, əman bir yerə gəlib. Əgər sən salam verirsən, yaxud sənə bir yerdə salam verirlərsə, mütləq şəkildə orada həmən insan tərəfindən amandasın. Burada ki, cənnətin qapısı açılar, xadimlər deyərlər, xəzənələr deyərlər ki, salamun aleykum, salam olsun sizə. Dalıcan deyərlər, tibtum, buyurur ki, siz paklandınız, özünüzü pak saxladınız. Fədxuluha xalidin, buyurur, daxil olun. Əbədi bir məkana, çünki siz dünyada həm təqva əldə etmişsiniz, həm Rəbbinizlə nəfəs almışsınız və Rəbbiniz tərəfindən sizə gələnləri əldən buraxmamışsınız, əldə etmişsiniz. Ərəf surəsinin 96-cı ayəsində Xudavəndi Mutual buyurur وَلَوْ أَنَّ أَهْلَ الْقُرَى آمَنُوا وَاتَّقُوا Əgər bu insanlar İman götürseydiler ve təqvalı olsaydılar, lefetehna, elbette ki biz açardık aleyhim berekatin minas semai vel erz. Göylerden ve yerden ne kadar bereketler var. Kapıları açardık ve o bereketler onlara nazil olardı. Eğer iman ve təqva elde etseydiler. Demeli, iman ve təqva ehlinin üzerine ilahi, mənəvi kapılar daim açıqdı. Amma onlar ki dünyanı iradə edirlər, onların da üzlərinə qapı açıqdır. Amma dünyada bir miqdar, ahirətdə onları cəza gözləyir. Duanın üçüncü hissəsində buyurur, Və vəffiqni fihi litilavətil Qur'an. İlahi müvəffəq etməni bu mübarək ayda mən Qur'an-ı Kerimi tilavət eləyə bilim. Doğrudan da Qur'an-ı Kerimi tilavət etmək, tilavet etmeye müvaffak olmak, tevfik tapmak şartlarından biri imandır. Yani eğer iman olmasa insan Kur'an-ı Kerim'e yakınlaşabilmez. Hatta bazı insanlar var, onlar Kur'an'ı okumayın bazı vacib işlerle başımı qatım, Kur'an'dan kenarlaşırlar xırda xırda. Onların xəbəri yoxdur ki, onlar səlbi tevfik olublar. Yəni, əllərindən çıxıb bu fürsətlər Qur'anı tilavət eləyə bilməyiblər. Qur'an-ı Kerimin tilavət olunması zamanı israf sayılmaz. Bəqərə suresinin 121-ci ayəsində Xudavəndi Mutual buyurur, Əlləzina əteynəhumul kitabə yətlunəhu həqqə tilavəti ulaikə yu'minunə bih. Buyurur,
O kəslər ki, onlara kitab nazil olub, əta olub, yəni Qur'an əhli, yətlunəhu. Buyurur, onlar tilavət eləyərlər kitabı, həqqə tilavəti. Amma tilavət etməkdə, tilavətin, Qur'anı qiraət etməyin, neyəyərlər? Haqqın əda eləyərlər. Ulaikə yu'minunə bih. Birinci şərt budur ki, onlar iman əhlidirlər. Pəs o kəslər ki, Qur'an-ı Kerimə tofiq tapıblar, müvəffəq olublar, tilavət eləsinlər. Bəs birinci şərt nədir? İmandır. Mütləq imana riayət etməlidirlər. Əgər mümin oldular, onlara nazil olan kitabı tilavət etdilər, müvəffəq oldular, tofiq tapdılar. Dalican Ali İmran suresinin 164. ayəsində Xudavəndi Mutal buyurur, bir neçə şeydən onlar bəhrə apararlar. Laqad mennallahu alal mu'minina iz ba'asa fihim rasulan. Buyurur Xudavəndi Mutal minnət qoydu möminlərin boynuna. Onların içindən məbus elədi bir rəsul. Min enfusihim özlərindən. Yatlu alayhim ayati. Həmən rəsul gəldi tilavət etdi Qur'anı onlara. Tilavət edəndən sonra bu şeylər baş verəcək. Və yuzəkkihim. Onlar təzkiyə tapacaqlar və yuallimuhumul kitabə. Kitabın təlimindən bəhrə aparacaqlar və hikmə bir də hikmətdən. Yəni, əgər iman olsa, insan Qur'an oxumağa, tilavət etməyə müvəffəq olacaq, iman kömək eləyəcək, təfəkkür eləyəcək, tədəbbür eləyəcək, Qur'andan məlumatlar alacaq, onun vasitəsilə həm təzkiyə tapacaq, əxlaqın düzəldəcək, həm kitab ona təlim olacaq, kitabdan bəhrə aparacaq, həm də hikmət əldə eləyəcək. Duanın dördüncü hissəsində buyurur Rasulullah, Ya munzilə səkinəti fi qulubil müminin. Ey o varlıq ki, müminlərin qəlblərinin içinə aramlıq, səkinə nazil eləyirsən. Bir kəs ki, qəlbində iman nuru olsa, gərək bilsin ki, səkinə, qəlbidə səkinə və aramlıq mütləq Allah tərəfindəndir. Fəth surəsinin 3-cü, 4-cü ayəsində Xudavəndi Mutual buna işarə edir, buyurur Və yansurəkəllah nəsrən əziza. Buyurur ki, mütləq şəkildə Allah sənə kömək eləyəcək və səni əziz qərar verəcək. Huvəlləzi ənzələ səkinətə fi qulubil müminin. O Allah ki, sənə kömək eləyəcək, o həmən Allahdır ki, səkinəni müminlərin qəlbinə daxil olur, liyəzdadu imana, imanlarını daha artırmaq üçün, məə imanihim. İmanları qarışacaq imanlarına, imanları daha da artacaq. Vəlillahi cunudu səmavat vəl ərz. Və narahat olma, bu aləmdə, göylərdə və yerdə hər nə var, hamısı Allahın cunudi, Allahın qoşunudur və kanəllahu alimən həkimə. Doğrudan da Allah alim və həkimdir. Bizim əzalarımız hamısı Allahın qoşunudur. Əgər biz diqqət eləsək əməllərimizdə, xeyr işlərə, sədəqəyə, münazat, ibadət, itaətə başımıza qatsaq, bu əzalarımız bizə kömək eləyəcək, yəni əxlaqı riayət eləyəcək. Amma bəzi insanlar var, görürsən ki, dilləri ilə öz həyaların, abırların tökürlər. Niyə? Bu dil ki, Allahın cunudi, Allahın qoşunundan sayılır, o ki, insan çalışır digər insanların həyasını, abrını aparsın, görərsən ki, dilindən bir söz çıxar, çünki Allahın əskəridir. Dilindən bir söz çıxar, özünün abrı, həyası tökülər. Ona görə də mütləq şəkildə daxili aləmimizi nurani etməliyik, paklamalıyıq ki, əzalarımız da daxili aləmimizə tabi olsun. Bu davəndi mutalı inşallah ibadət itaətlərimizi qəbul eləsin və bu ilki Ramazan-ı Mübarəkin bəhrəsindən o qədər yararlanaq, fürsət aparaq, müvəffəq olaq ki, gələn il Ramazan-ı Mübarəkində ibadət itaətindən bəhrə apara bilək. Hətta iki Ramazan-ı Mübarək arasında olan fasilədə, o 11 ayda da öz əxlaqımızı lazım olan həddə salaq və saxlayaq. Bu da vəndi mutal. İmanlarımızı artırmağa, imanlarımızı hifz etməyə bizlərə tofiq versin. Elm, əməl, iman, təqva yolunda bizləri sabit qədəm eləsin, valideynlərimizə rəhmət eləsin
Ülema-i İslami yerin göğün bəliyyatından hifz eləsin və ağamız, seyyidimiz, mevlamız, başımızın tacı, qəlblərimizin nuraniyyəti, İmam-ı Zamanın zuhurunu təcil eləsin və ağanın nazənin qəlbini bizlərdən razı və xoşnud eləsin inşallah. Elhamdülillahi Rabbil Alemin. Ya Ali, ya Azim, ya Gafur, ya Rahim, ya Ali, ya Azim, ya Gafur, ya Rahim, Enter Rabbul Azim.